Real televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Biz hazırda Moskvanın Domodedovo hava limanındayıq və qeyd edim ki, Azərbaycanla Rusiya arasında avia uçuşlar 2020-ci ilin mart ayında epidemiya ilə əlaqədar olaraq dayandırılmışdı. 2021-ci il fevral ayının 15-dən isə qanun qüvvəyə mindi ki, iki ölkə arasında avia uçuşlar bərpa edilir və bugün fevral ayının 17-si ilk uçuş həyata keçirilir və gördüyünüz kimi hazırda qeydiyyat davam edir. Və qeyd edim ki, Azərbaycan hava yolları təşkilatı olan Azal həftədə 2 dəfə 3-cü və bazar günləri Moskvadan Bakıya avia uçuşlar təşkil edəcək. Həftənin 1-ci və 4-cü günləri isə Bakıdan Moskvaya bu uçuşlar həyata keçiriləcək. Və qeyd edim ki, onu da qeyd etmək istərdim ki, Azərbaycana yalnız Azərbaycan vətəndaşları, Azərbaycanda qohumu olan şəxslər, tələbələr və diplomatik korpusun nümayəndələri uça bilərlər və Azərbaycana uçmaq istəyən hər bir şəxs, hər bir vətəndaşın 48 saat bundan öncə COVID-19 ilə əlaqədar əlində nəticəsi olmalıdır ki, həmin insanda COVID-19 aşkarlanmayıb. Və qeyd edim ki, Azərbaycan hava yolları olan Azaldan başqa həm də Azərbaycana uçuşları Rusiyanın hava yolları təşkilatı olan Aeroflot da həyata keçirəcək. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.